Hər kəsə salam, kanalıma və yeni bir videoma xoş gəlmisiniz sərvəriniz. Bu günlərin bizdə hava çox soyuqdur, bir soyuqdur, yağış yağır, sisin, sisin. Amma yağış yağmayaraq, baxmayaraq getdim bağa, qışın ıspanaq yığdım, gətirdim, yuydum, təmizlədim. İndi də qovururam. Mən həmişə ıspanağı qaynar suda kötlədib sonra qovurdum. İzləyicilərim yazırdı ki, onda dadı tamı gedir də o cür bişirməyin bucuc doğrayıb soğan çağın üzərlə bucuc qovrun. Bu dəfə siz deyən kimi hazırlayıram. İnşallah ki dadlı, ləzzətli olar. Bizə bu günlərin vlog çəkmək istəmir. Dəsdən ki bir həftə belə istirahət verəm özümə. Sonra davamı başlayıb çəkərəm. Sonra dedim ki kanalıma boşdamıyam. dadım hamısını. Amma yaxşıca öz suyunu buraxır ha. Hə. Yəqin ki bu biraz gec bişər çünki bunun suyu çəkiləcək. Qapağını örtün. Burada özü üçün suyu çəkilsin, bişsin. üzərinə də yumurta tutub yecəm. Yumurtasız göy qovurması qəşəng gəlmir. Biz də xoş deyirik yumurta ilə. Ispanağım çox gözəl oldu. Çox qəşəng oldu. Bişirdim. Uşaqlar da evdə idilər bu günlərim. Dərsə dərs yox idi ə bir də gördüm ki, ikisi də gəlib ki, ana bir ki, bu günlərim havada yağışlıdı. Bizə peraşka hazırlayasan, dedim yaxşı hazırlayaram. Amma ki bu dəfə istədilər ki, hər dəsa bir 10 dənəsində dedilər ki, kələmlə hazırla. Düzdür, mən heç vaxt kələmlə peraşka hazırlamıram, çünki yemillər bu dəfə deyəsən də məktəbdə alıb yemişdilər kələmli peraşka. xoşlarına gəlmişdi. Ona görə bir az kələm var idi. Onu xırda-xırda doğradım. Bir azca yağ tökdüm. Duzunu əlavə etdim. Qoydum qazın üstündə qovurulsun. Daha sonra keçdim. Xəmirimi də yoğurmuşdum. Xəmirimi kündələməyə. Çox geniş ətraflı çəkmədim peraşka xəmirini. Çünki Ən şey hazırladığım perəşki xəmiri də kanalımda çoxdur deyə ona görə çox geniş, ətraflı çəkmədim. Perəşkin xəmirini də kündəliyib, sonra kəsib perəşkilərimi bişirəcəm. Pərəşkin də bişirdim. İndi də keçdim sürmələri təmizləməyə istəyirəm ki, hər gün bir dənə, iki dənə sürmədən nə qədər vaxtım qalsa təmizləyəm. İlkincə bu qaşıq sürmələri təmizləyəcəm. Bu sürmələri küsə çıxardım. Bura heç bu ikinci sürmə. Bu sürmə heç səliqəli qalmır da. Nə qədər də çalışsam səliqəli yığım, amma ki səliqəli alınmır. Çünki bura belə böyük çömçələri, qaşıqları yığıram deyə ona görə sərdəssiz qalır, dağınık görünür. İndi dedim səliqəyə salım, sürmələri silim. 2 dənə taxta qaşığım var. Taxta qaşıqdan heç xoşum gəlmir. Mən əvvəz silikon qaşıqlar istifadə edirdim amma sonra onlar nəsə isti vurdu, belə yumşaldı, pis oldu, onları atdım. Taxta qaşıq aldı. İndi bu taxta qaşıqları da təmizləyim işlədim. Hələ ki yağışdır, hava heç ora gedə bilmirəm. Mağazaya gedən kimi özümə silikon qaşıq alacağam. Bunları işlətməyəcəm. Çünki nə qədər təmizləyirsən, elə bir ki, neçə illərdir ki, təmizləmirsən, heç quşum gəlmir bu taxta qaşığına. İndi bir az sirke, bir az çay, soda üzerinə də biraz qaynar su tökəm. Bunlar burada ağarsın. Ağarsın deyəndə rəngi ağarmayacaqdır. Elə eyni bu qaydada da qalacaqdır. Amma nə qəd olmasa biraz təmizlənir də. İndi bunlar burada qalsın. Mən də keçim sürməni silim, qəşəng qaşıq çəngəllər təmizdir. Onları yumayacam. Bir çapunu yuyub, bir də sürməni silib yığacam yerlərinə. təmizdədim. Bura tez-tez istətdiklərimi yığmışam. Bu sürməyə də biraz gec-gecə istətdiklərimi yığıram. Belə oldular tərtəmmiz qırk kimin. Mən də istəyirəm burada videomu sonlandıram. Bu günlük də məndən bu qədər olsun. Sağ olun, Allah hamanət olun. İnşallah gələn bir videolarda görüşməyə göründüyü. Sağ olun. Hələlik.